Salam aşkalarım, necəsiz? Gününüz uğurlu olsun inşallah. Görün nə qəşəng minnoş çantalarla gəlmişəm sizin qarşınıza. Çox gözəldirlər axı. Çox qəşəngdirlər, çox maşallah olsun. Hamısı gəlinimizin əl işləridir. Bundan əlavə çox-çox qəşəng modellər, cürbəcür çeşidlərdə modellər düzəldir. Hər biri bir-birindən gözəl, səliqəli, möhtəşəm və ötəsi bir şeydir. Siz də alın, yararlanın. 8 Marta hədiyyələr eləyin, Novruz bayramına hədiyyələr eləyin. Sevdiklərinizə, əzizlərinizə, gözəl xanımlara. Hamısı çox gözəldir. Hər biri səliqəli şəkildə düzülüb, içi gözəl atlas parçalardan tikilib, sökülməsi, qırılması, dağılması mümkün deyil. Mümkün deyil deyəndə ki, əllə dartıb qırmayandan sonra, yəni ki, dağılması, qırılması mümkün deyil. Belə məncə almağa dəyər. Hər biri gözəldir çünki çox-çox qəşəngdir və mənə də çox yaraşdığına əminəm və özüm də almışam. Daha doğrusu almamışam. Həlimə xanım onu mənə pay verib, gəlinimiz. Gözəl günlərdə, toylarda falan da sevərək istifadə eləyirəm və hara gedirəmsə soruşulur ki, bunu hardan almısınız, necə almısınız və bir ünvan gəlinə yönəldirəm. Hətta kaşloklar da sifariş verə bilərsiniz. Çox minnoşdular axı. Çox qəşəngdirlər. Maşallah olsun, maşallah. Sizi sevirəm, bilirəm ki, siz də məni Buradan da Həlimə sevirsiniz. xanıma Öpürəm deyirəm, əllərinizi, əllərinə sağlıq bayramınız əzizim. mübarək olsun Can gözəl sağlığı ilə xanımlar. gözəl-gözəl sumkalar, çantalar toxuyasan inşallah ürəyim.